Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Lənkəran şəhərində yaşayan Qasımovlar ailəsi paxladan zəhərlənib və ev şəraitində özlərini müalicə etməyə səy göstəriblər. APA-nın Cənub Bürosunun verdiyi məlumata görə, bir müddət sonra vəziyyəti ağırlaşan ailənin 5 yaşlı üzvü Məryəm Murad qızı Qasımova Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qeyd edək ki, dünyasını dəyişən qızın 6 yaşlı qardaşı Qasım Qasımov da eyni səbəbdən paytaxt xəstəxanalarından birinə göndərilib. Faktla bağlı araşdırma aparılır.